Bir neçə gün öncəyə qədər Azərbaycanda koronavirusa yoluxanların sayı 4000-dən çox idi. Bu tendensiya 1-2 həftə davam etdi. Sanki bu həmin dediyimiz pik vəziyyət idi. İndi isə həmin vəziyyətdən sonra koronavirusa yoluxmalarda azalmalar müşahidə edilir. Hansı ki 2021-ci il yanvarın 1-nə olan göstəriciyə əsasən ümumi yoluxma sayı 341 nəfər qeydə alınıb. Mütəxəssislər isə bu göstəricilərin vətəndaşlarda arxayınlıq yaratmamasını və bu barədə daha diqqətli olmalarını tövsiyə edir. Yoluxanların sayı ki çoxalmışdı, təxminən 4000-dən yuxarı bir civardaydı. Hamımızda bir ciddi narahatçılıq var idi, insanlarda ciddi panikalar var idi həqiqətən. Şükürlər olsun, müəyyən qədər azalma var, amma mən sizə deyim ki, evdə müalicə alan xəstələr var. Xəstə yoluxma sayı azalsa da, stasionarlarda sıxlıqlar var, yəni müəssisələrdə çox tez-tez eşidirik ki, yer çatışmazlığı var. Ona görə evdə müalicə alan xəstələrin içində isə bir çox qismi var ki, onlar yanlış müalicələr alırlar. Ya öz yanlarından müalicə alırlar, ya qeyri-profesional həkimlərin təyinatına əsasən bəzən də ağırlaşırlar, sonradan xəstəxanaya düşmək məcburiyyətində qalırlar. Ona görə də çox yaxşı olardı ki, yüngül xəstələr hansı müalicələr etməlidir, orta ağır xəstələr hansı müalicə etməlidir, bunların müəyyən qədər açıqlanması, həm həkimlərin marifləndirilməsi, həm insanların marifləndirilməsi ki, yanlış dərmanlar eləyib özlərini ağırlaşdırmasınlar. Əlavə olaraq bildirək ki, yoluxma sayında qeydə alınan göstəricinin azlığı aparılan ümumi test sayından asılı olaraq dəyişir. Belə ki, 2020-ci il dekabrın 17-sində COVID-19-a ümumi 4124 nəfər yoluxmuşdu və aparılan test sayı 17426 idi. Lakin 2021-ci il yanvarın 1-də ümumi göstəriciyə görə isə test sayı 4473 oldu və yoluxma sayı 341 nəfər qeydə alındı. Hər halda yoluxanların sayı azalıb amma bitməyib. Demək ki, biz hələ də təmkinlə sona qədər mübarizə aparmalıyıq və göstərilən sadə qaydalara ciddi əməl etməliyik.